Bu qismət mövzusunu o qədər həyatda təcrübə eləmişəm. Bu qəribə, fövqəladə bir şeydir. Yəni bəlkə də həyatda çox düşündüyüm, təcrübədən keçirdiyim az mövzulardan bir qismət mövzusudur. Çox qəribə üçün ifadə də olunmağı çətindir. Allahla öz aramda sirdir mənim. Doğrudan da məsələn bilmirsən, durub 2 rükət indi namaz qılacaqsan, indi bax, indi deyirsən durub 2 rükət namaz, onu bilmirsən, qılacaqsan ya yox. Doğrudan da bilmirsən. Qismət, elə bir yuxarıdan bir izin lazımdır durasan. Bunu həyatımda çox təcrübə eləmişəm. Çox qəribə bir şeydir. Ya fikir verin, məsələn, sübh namazını yarım saat gec qılarsan, zöhr namazında yarım saat, bir saat gecikdirir. Zəncirvari bağlılığı var. Qismət belə bir şeydir. Hər iş qismət olmur. Girəsən birinin evinə, deyəsən ki, mən sənin evində təmizlik işləri görmək istəyirəm. Ev sahibi icazə versin də evinə daxil olmaq. İlahi, mən sənin dinivə xidmət eləmək istəyirəm. Adam var ki, heç bir xeyri dəyməyib dinə, 50 yaşlı kişidir. Gör nə qədər bərəkətsiz vücudu var. Din bundan heç bir baxımdan faydalanmayıb. Heç bir xeyri dəyməyib bunun. Adam da var, ömrü bərəkətli olub, sərvəti bərəkətli olub. Adam var, mən tanıyıram, çox qazanır, qəpiyində bərəkət yoxdur. Adam var, az qazanır, hər qəpiyi bərəkətlidir. Qismət damısı. Hər adama hər xeyir iş qismət olmur. Hər sərvətli adama qismət olmur ki, sərvəti haqq yolunda xərclənsin. İzin lazımdır. İzin lazımdır. Allah bəzən istəmir birinin səsini eşitsin. Deyir ki, istəmirəm də, səsindən xoşum gəlmir bunun. Dursun, gəlsin gecə mənim qapıma. Bu da elə bilir ki, bu istəmir. Deyir, mən namaz qılmaq istəmirəm. Bilmir ki, Allah istəmir ki, bu namaz qılsın. Deyə bilər ki, Allah rəhəmlidir filan. Allah istəyir ümumən bəndələri namaz qılsın. Amma bu nəsə eləyib ki, bunu bu məhrum eləyib də özünü. O lütfündən Allahın. O mənada deyir, Allah istəmir. Duada da var bu. Əv lealleke lem tuhibbə ən təsmə'a duai. Deyir, ola bilər ki, sən istəmirsən mənim duamı eşidəsən. Allaha deyir. Ola bilər ki, istəmirsən mənim səsimi eşidəsən, mənə qismət eləmirsən. Mənim həvəsim yoxdur filan işi görməyə. Deməli, Allah istəmir sən o işi görəsən. Bu elə bilir, mən istəmirəm. Özü elə bilir ki, özü istəmir. Allah istəmir, Allah izin vermir.